Короче, жопа, не смотрите новостя, все полный пиздеж. Полный пиздеж по телевизору. Ансорттан данышırсыз. Bizim orduda döyüşə göndərilməyə hazır olmayan əsgərlər çoxluq təşkil edir. Oğlanlar heç bir zaman müharibə görməyən əsgərlərdilər. Televizorda yayımlanan xəbərləri dinləməyin, hamısı yalandır. 10 min ölümümüz var, deyə rusiyalı dənizçi bildirib. Около 10 тысяч уже погибших наших солдат.